Soho Kreditkiyə daxil olun və telefonla, planşetlə və ya notebookla onlayn kredit götürün. İlk kredit 250 laryadək təmənnasız. Soho Kreditki vacibliyiniz üçün. რთული საქმე მარტივ მომრავლებად იშლება, როცა ყველაფერი ზუსტად არის დაგეგმილი. ბაუმარკეტი. ჩვენთან ერთად რემონტი მარტივია. აკრიფეთ Soho Kreditki და აიღეთ ონლაინ სესხი მობილურიდან, პლანშეტიდან ან ნოუთბუქიდან. პირველი სესხი 250 ლარამდე უფასოდ. Soho Kreditki ფული შენი საჭიროებისთვის. Marneol munisipalitetinin Əzizkənd kəndində 8000 ailə yaşayır. Əhalinin dediyinə görə kənddə bir neçə problem mövcuddur. Kəndə 20 gündür ki, içməli su buraxılmadığından əhali suyu satın alır. Bu problemlə bərabər bayır işıqlarının yanmaması və elektrik dirəklərinin qəzalı vəziyyətdə olması əhalini narahat edir. Kənd sakinləri munisipal nəqliyyatın təyin olunmasında xahiş edirlər. Problem bizim bak bu ışıqdır, avaryonlu balajenedədir. Tahirə zəng eləyirik, deyək ki, bir də mənə zəng eləməyin. Külək əsəndə 2 dəqiqə yanıyır. Bu bir. Stolbalar görürsün da qızım özün, bax hamısı avaryonludur. 2. Suyumuzu da pullu yığırıq. And olsun o meşidə 72 lar yazırlar, vermişəm, suyum yoxdur. Görürsən də oduran ha. Bir verir, 15 gün olur. 20 günə yaxındır. 20 güne yakındı mı? Şimdi fikir ver. Bunun da vedresini bir mat alırıq. Ben indi ne elesi var öyle 5 kilovat. Ne kadar vereyim? Bunu 5 mat günde ben suya vereyim. Büzür isterim kızım. Yüymek lazımdı. Neyle yüynek? Benim onda öyme günde bir 20 manatlı pul lazımdı. Şu su alam. Bak bizim vaziyetimiz bu yerdedir. Şahmatımız da ki ağaçsın neylesin? El satmıyor, ün satmıyor. Bu yolu bir ile zorla kaytırdık. Bak bu yolu. Şimdi sağ olsun hükümet kayırdı, ıslavat eledi, kayırdı. Şimdi bizim uşağımıza Tahir deyir, mənə zəng eləməyin. Aldı avtobus məsələsi. Da cəmaatımız yak edir, o təzəkəndə kimi oradan avtobus əyləşir. Avtobus gəlmir buraya. Cəmaat Pusadın özündə gene o gazelle, marşrut kurun gedib bir mat verir. Yak buradan xalq gedir oraya. Təzəkəndə. Orada avtobusa miner, oradan alır. Şimdi mesela mənim maşınım var, sənin maşınıma gedirsən. Yoxdur, bacımın, qardaşımın invalid neyle geçsin? Bizim vəziyyətimiz çox çətindir. Tahir müəllimə biz zəng eləyirik. Bir kere yok 10 kere. Zəng eləndə deyib, bir də bura zəng eləməyin. Biz xahiş eləyirik, bizim yolun işıqları yansın. Nətər yanır? Qulçat eləyir, cıp keçdi. 3 ayına, 2 ayına yanmır. Tahir müəllimə bəlkə 10 kere etmişəm, prefekt etmişəm. Gedib orada demişəm, Tahir müəllim, yolun işığı yanmır. İncə də zəng elədim, o birisinə, zamistə elə. Deyir, bir aydan sonra tender olacaq, ondan sonra yandıracaq. Bu ne olan şeydir? Her dəfə tender mi olacaq yolun işığına? Xahiş eləyirik, yolun işığı yansın. Yolun işıqları yanmır. Bizim sərsovetimiz, bizim deputatlarımız nəyə baxır? Alqet İnzibati Birliğinin sədri Mahir Balakişiyevin açıqlamasına görə əhalinin problemləri ilə yaxından tanışdır. Kəndə içməli suyu Rustav Çali buraxır. Hərrac açıqlanacaq və qalib gələn şirkət açıqlandıqdan sonra bayır işıqları bərpa olunacaq. Munisipal nəqliyyata gəldikdə isə yaxın gələcəkdə təyin olunacaq. Deməli, bayır işıqlarla bağlı onu deyə bilərəm ki, ötən ilin 2016-cı ilin dekabr ayında hansı şirkət ki onu absurjvat eləyirdi, artıq onların müqaviləsi bitib. İndi bu il tender adiyyat olunub, hər hansısa bir şirkət qalib gələcək və yaxın gələcəkdə yanmayan işlər təmir edəcəklər. Transportla bağlı biz artıq müraciət eləmişik. Bildiyiniz kimi Təzəkəndə kimi bizim transportumuz gedir. Əzizkəndə bizə söz veriblər ki, bir dənə avtobus yenə əlavə edəcəklər. Hal-hazırda olan 2 avtobus qrafiklə təmin eləyə bilmir. Ona görə bir dənə avtobus yenə vacibdir olması ki, Əzizkəndin cəmaatda istifadə edir. Bəli, mən bukvalno dünən yox, sıraha gün Rustav Çıxal'da idim. Rəhbərliyi onlarda yeni rəhbərlik təyin olunub. Söhbətimiz oldu. Borcumuz tələb eləyir. Borcumuzu ödənməsə
Bugün Marneoli'də LTD Marneolinin orqanik qalıqlarının işlətmə müəssisəsi polietilen butulkaları tullamaq üçün xüsusi qutular yerləşdirdi. Qeyd olunan qutuların 15-i ilkin mərhələ üçün Marneoli'də 15 yerə qoyulub. Belə ki, sözü gedən qutular Marneoli'də Sarvan, İmperial və Big mağazalarının qabağına, Vaqif fotostudiyasının, Marneoli şəhərinin doğum evinin, Geosel və Makri ofislərinin, Gürcüstan poçtunun, mərkəzi bazarın yaxınlığındakı ticarət mərkəzlərinin, 5 saylı məktəbin, Smart supermarketin, ədliyyə evinin və PSP-nin yaxın ərazilərinə qoyulub. Marneoli munisipalitetinin təmizlik işləri üçün çalışmalarımız davam edir. Munisipaliteti zibil qalıqlarından təmizləmək üçün bir neçə addımlar atılır. Gördüyünüz kimi şəhərdə müxtəlif rənglərdə zibil qutuları yerləşdirilib. İstifadə olunmayan polietilen butulkalarını atmaq üçün xüsusi qutular bugün şəhərin bəzi yerlərində yerləşdirildi. Yığılan polietilen müəssisələrə aparılaraq işlətmə proseslərindən keçiriləcək. Biz bənzər addımlar atmağa davam edəcəyik. Əhalidən xahiş edirəm ki, polietilen butulkalarını və zibil qabıqlarını müvafiq qutulara atsınlar.